Rus hərbi kontingentinin Azərbaycanda yerləşdirilməsinə razılaşan İlham Əliyev. Ola bilsin ki, Putin'dən hansısa başqa bir onun gizli bir razılaşması var, hansı ki, məsələn, 10 noyabr bəyanatında öz əksini tapmayıb. Ola bilər ki, 2025-ci ildə ərazilərimizdə olan Rusiya sülh məramları yeni bir müqavilə ilə Azərbaycan ərazilərində hərbi baza statusu alsın. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı siyasətçi Azər Qasımlı deyib. Siyasətçi belə bir razılaşmanın olacağı təqdirdə Rusiyanın Azərbaycana Xankəndi və Xocalını öz yuristikasına qaytarmasına imkan verilə biləcəyini bildirib. Bu nə ola bilər? Bir ehtimal olaraq bunu deyirəm. Bu ola bilər ki, həmin oradakı o sülh məramlı kontingent irəlidə, deyəlim ki, 2025-ci ildə Rusiya ilə Azərbaycan arasında imzalanmış yeni bir sazişlə hərbi baza statusunu alır. Və o hərbi baza statusunu alırsa, bu deməkdir ki, rəsmi surətdə Rusiyanın artıq Azərbaycan ərazisində hərbi bazası olur. Və bunun müqabilində də Rusiya ola bilsin ki, yəni Azərbaycan bayrağının Xankəndində dalğalanmasına bir və iki prezidentin səlahiyyətli nümayəndəsinin Xankəndində gedib oturmasına yaşıl ışıq yandıra bilər. Və bunu da təbii ki, bizə, Azərbaycan cəmiyyətinə, Xankəndini biz geri aldıq, Xankəndi artıq Azərbaycandır və s. bu tipli təqdim edə bilərlər. Amma faktiki olaraq nə olacaq? Faktiki olaraq o olacaq ki, artıq necə ki, Rusiyanın, Ermənistanın ərazisində öz hərbi bazası var və bu hərbi bazayla bağlı Ermənistanla 20 illik müqavilələri var. Eyni şəkildə artıq Rusiyanın hərbi bazası Azərbaycanda olacaq. O deməkdir ki, Azərbaycan yəni faktiki olaraq öz müstəqilliyini itirəcək. Artıq yəni biz müstəqilik, biz müstəqil qərar veririk, biz müstəqil şəkildə xarici siyasətimizi yürüdürük və s. bunu deyə bilməyəcək. Və bunun yanında da təbii ki, irəlidə Azərbaycanın daxili işlərinə də çox belə intensiv şəkildə müdaxilələri görə bilərik, yəni irəlidə. Çünki ruslar hər zaman bu şəkildə davranır.